Nədir hə bu? Nədə axsaqqa? Yoxsa oğluvu inləyənə kimi qəhrəman bilirdi? Aa, nə boş-boş çərənləyirsən, edəsən? Çıxın bayrağa, çıxın bayrağa. Mənim bazımı hər kim incidirsə, nə olursa olsun, mənə hədə qorxu gəlmə. Nə vacib söz? Yo, telefon söhbəti deyil, Bahar. Mən səni qoruyayım mən. Alçaq səni bıçaqlayanda mən qıraqda dayanmışdım. Əşəyi görürdüm.